Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli görürmələr. İstiqlal gündəlik xəbərlərini görüşünlərini qarşı alımız. Mən Abdullah Yalqın. Proqramımızda vətənimiz Şərq Türkistan və dünya gün tərtifidəki ən mühim xəbərlərini huzuruna sunumuz. Qənəm sizə qıtınlar, ekranımız olsun. 16-cı növətlik dünya Şərq Türkistanlıqlar qeyrindaşlıq uçuruşu və 7-cı növətlik Şərq Türkistan Milli Birlik Şurası muvafiqiyyətlik axırlaşdı. 16-cı növətlik Dünya Şərq Türkistanlıqlar Qeyrindaşlıq Uçuruşu və 7-cı növətlik Şərq Türkistan Milli Birlik Şurası 4-cü öktəbir İstanbulda başlandı. 5-ci öktəbir çüşdən kiyin Kuveyt, Malayziya və Hindonoziya vəkillərinin sözlərindən kiyin yığınnın məxsus temalarga ayrılğan mühakimə və təhlil leksiyaları bölümü başlandı və 1-ci bölümdə irqi qırğınçılıqnın millətkə göstərən təsirləri və nəticələri baş tema qılınğan halda yığınqı 10 yılda Xitayın Şərq Türkistanda icra qılıbatqan irqi qırğınçılıq siyasətləri fərqliq nöqtələrdən analiz qılındı. Fatima Ernan riyasətçiligidə davamlaşqan mühakimə yığınında Şərq Türkistan İnsan Haqlarını Gözətçi Cəmiyyətinin rəisi Nurmuhammad Məcid Türkistani 76 illik işğaliyyət və irqi qırğınçılıq siyasətlərinin alahidilikləri teməsində. Şərq Türkistan Ölümalar Birliginin rəisi Dr. Alimcan Buğda Xitayının din siyasəti və İslamı tutqan pozisiyası teməsində. Selçuk Üniversitesi oqutquchisi Dr. Adiljan Er Uyğur yığınqı 10 yıllık irqi qırğınçılıqtan keyinki Şərq Türkistandaki ijtimai, siyasi və kültür özgürlükləri teməsində söz qıldı. Muhakimə axırıdakı erkin sual-cavab bölümədə qatnaşquchilarının mütəxəssislərdən temaga alaqadar sorğan türlük suallarga cavab verildi. Arqadan davam qılğan 2-ci muhakimə yığınının teməsi Xitayın Asiyadakı kengaymichilik təhdidləri baş teməsini çörədigan halda muhakimə yürgüzilgan olup Şərq Türkistan İnsan Haqlarını Gözətçi Cəmiyyətinin baş katibi Abdul Ahad Udun riyasətçilik qıldı. Bu bölümdə İstanbul Universiteti Ədəbiyyat Fakültetindən Doktor Ömer Qol Şərq Türkistan məsələsiga Xitay-Türkiyə nöqtəsindən nəzər temasına toxtulub, Xitay bilan Türkiyənin növbətdəki iqtisadi və siyasi münasibəti, şundaqla bunun Şərq Türkistan davasına göstərtiyatqan təsiri haqqında təfsili məlumat verdi. Xalqara insan haqları, ayollar hüququ mütəxəssisi Doktor Şadiya Rahman Xitayın Afganistan və Pakistanda küçüyətqan siyasi və iqtisadi nüfuzu temasına söz qılıb, Xitayın Pakistan və Afganistan bilan bolğan siyasi və iqtisadi münasibəti Qarizgi boğuş tədbirləri həm də rayondakı yeni təngponluqları haqqıda toxtaldı. İbn Xaldun Universiteti Siyasi İşlər və Xalqara Münasibət Bölümünün oqutuqçısı Profesör Doktor Yaşar Sari Xitayının Otur Asiyada küçüyüvatqan siyasi və iqtisadi nüfuzi teməsidə söz qılıb, Xitayının Otur Asiya və Otur Şərqdiki kengaymichilik siyasəti nüfuz tikləş urunuşları atılmış bir bəlvaq bir yol quruluş planının rayonga görsətkən təsiri qatarlıqları haqqıda məlumat verdi. Hindistan Jawaharlal Nehru Universiteti Xalqara Münasibətlər Fakültetindən Profesör Doktor Mahesh Ranjan Dibata Cənubi Asiyada Xitayın iqtisadi, siyasi və bexəterlik təhdidləri teməsi söz qılıb, yığınqı 10 yılda Xitayın Asiyada küçüyüvatqan təsiri, şundaqlı rayondakı dövlətlərgə qılıvatqan bexəterlik təhdidləri Xitayın rayondakı təsiri qatarlıqlar haqqıda təfsili toxtaldı. Yaponiya Kagoshima Xalqara Universiteti iqtisad professori Dr. Seiji Nishihara Xitaydakı yeni yipek yolu türü və rayonluq xəvpsizlik təhdidləri teməsi söz qılıb, Xitayının atılmış bir bəlvaq bir yol sodi planının rayonqa görsətkən əks təsiri Xitayının yıqınqı nəçə il içində Hindistan bilan bolğan sürkülüş əhvalları haqqıda təfsili toxtaldı. 6-cı öktəbir çüşdün burun davam qılğan 3-cü qıtımlıq mühakimə yığınının baş teməsi Xitayının yüksəlibatqan küçü və Şərq Türkistandakı irqi qırğınçılıqdan xalqaradakı təsiri mövzusudur bulub, Xitayının yıqınqı yıllardakı irqi qırğınçılıqının xalqarağı körsətkən təsiri və xalqara cəmiyyətinin bununqı bolğan inkasları qatarlıqlar analiz qılındı. Xalqara Şərq Türkistan Təşkilatlar Birliki Baş Katibi Abdurəşid Əminhacı riyasətçiligidə başlanğan yığında uzun yıllardan buyan Uyğurlarının məsələlərini, Xitayının cinayətlərini ilmi tariqədə oturğa qoyub kiləyatqan Dr. Adrian Zenis məcburi əmgək Qərbinin kişilik hüquq mexanizmi və Uyğur irqi qırğınçılığının itiraf qılınışı teməsidə. Dünya Uyğur Qurultayı müvəqqət rəisi, strategiya mütəxəssisi Dr. Erkin Əkrəm Xitay Qərb toqunuşudə Şərq Türkistan məsələsi teməsidə. Serbiya müftisi Sənəd Xalitoviç Şərq Türkistan məsələsinin Balkan dövlətləri bilan bolğan münasibəti, rayonluq həmkarlıq və fürsətlər teməsində toxtaldı.
Yig'in oxiridagi erkin savol-javob bo'limida ilgirikiga o'xshashlar qatnashuvchilarining mutaxassislardan so'ralgan turli savollarga javob berildi. Arqadan 4-nji qatimliq muhokama yig'ini tashkilotlar birligining islom dunyosi munosabatlari mas'uli Muhammad Amin Uyg'uriyning riyosatchiligida davom qildi. Buning bosh temasi Xitoyning arab islom dunyosidagi kunsiri eshiyotgan nufuzi va Sharq Turkiston masalasi mavzusida bo'lib, doktor Isam Abdushafi Xitoyning o'tir sharqdagi manfaatlari va ta'siri eshiyotgan bir paytda Sharq Turkiston da'vosining ahamiyati temasida. Professor doktor Muhammad Assam Lavrusi Shimoliy Afrika rayonida Amerika Xitoy raqobati va Sharq Turkiston da'vosi temasida. Professor doktor Mas'ud Sabri ümmet alimlerinin Şarkı Türkistan davasını kollaştaki rolü temisi de. Mustafa Aşur Arap ve İslam medyası da Şarkı Türkistan meselesi temisi de. Halid El Şerif Şarkı Türkistan davası da halkara cemaat fikri payda kılıç temisi de tohtaldı. Yığın ahir diyene katnaşkıcılarının türlük suallarına cevap verildi. Arkadan 5-nji qatimliq muhokama yig'ini Sharq Turkiston ulamolar birligining muavin raisi va bayonatchisi ustoz Abdusalom Olim riyosatchiligida davom qildi. Irqiy qirg'inchilikni to'xtatish va ishg'oliyatga xotima berish bosh temasida o'tkazilgan yig'inda professor doktor Efendi Salih irqiy qirg'inchilikni to'xtatish mexanizmlari temasida Hindiston parlament a'zosi Sujit Kumar Xitoyni irqiy qirg'inchilik jinoyati uchun jazolash temasida doktor Qodir Temiz chet eldagi Sharq Turkiston muhojirlarining tashabbuslari tahlil va tavsiyalar temasida advokat Xayrul Anvar Ismoil Uyg'urlarga qaratilgan irqiy qirg'inchilikni to'xtatishda islom dunyosining va ijtimoiy tashkilotlarning mas'uliyati va roli temasida professor doktor Abdullah Ash'al xalqaro qonun doirasida Sharq Turkistonning mustaqilligi temasida so'z qildi. Söz qilguvchilar Xitoyning Sharq Turkistonda ijro qilayotgan irqiy qirg'inchilikni to'xtatish va oldini olish oxirida ishg'oliyatga xotima berish yo'llari, fursatlar qilishqi bo'ladigan turli takliflar boshqa millatlarning mustamlakchilik siyosatlarini oxirlashtirishda qo'lga keltirgan muvaffaqiyatlari haqidagi misollar Xitoyning ojiz nuqtalari va uni tutqi qilib harakat qilish usullari qatorliq masalalarni tafsili muzokara va tahlil qildi. Ve yığın iştirakçilerinin suallarına cevap verdi. Arkadan Xalqara Şarkı Türkistan Teşkilatlar Birliği ve Şarkı Türkistan İnsan Haklarını Közdüş Cemiyeti Birlikte Teşkilleyen Yaş Praktikantlarını Terbiyeleş Programmasının Yepiliş Mürasimi Ötküzüldü. Ve mezgur 2 aylık programmada yaşlarının kayıs sahalarda terbiyelen geldiği ve onlarının Şarkı Türkistan davasını körüstüdüğün təsiri haqqıda fikirler oturgu koyuldu. Ve kursantlarına uqış pütürüş guvahnaması tarqıtıp berildi. Arqadan 6-nji qatimliq muhokama yig'ini Sharq Turkiston inson huquqlarini ko'zlash jamiyatining raisi Nurmuhammad Majid Turkistonining riyosatchiligida davom qildi. Sharq Turkiston mustaqilligi va uning prinsiplari bosh temasida davom qilgan muhokama yig'inida Sharq Turkiston ulamolar birligi muavin raisi va bayonatchisi ustoz Abdusalom Olim Sharq Turkiston da'vosi temasida Sharq Turkiston ulamolar birligi muavin raisi ustoz Sirojiddin Azizi Sharq Turkistonning mustaqilligi, fursatlar va qiyinchiliklari temasida Sharq Turkiston ulamolar birligi sobiq raisi va Marmara universiteti o'qituvchisi doktor Atavullah Shahyar Sharq Turkiston da'vosining qimmat qarashlari temasida so'z qildi. Ular so'zlarida Sharq Turkiston mustaqillik harakatining asosiy prinsiplari va xalqining bu jihatdagi mas'uliyatlari Sharq Turkiston mustaqilligining nima uchun birdan-bir chora ekanligi va bu nishonni amalga oshirish vositalari haqida atroflı to'xtaldi. 7 oktyabr oxirgi kuniga qadam qo'ygan 16 navbatlik dunyo Sharq Turkistonliklar qayrindoshlik uchrashuvi va 7 navbatlik Sharq Turkiston milliy birlik shurosi Avstraliya Sharq Turkiston jamiyati raisi Adam Turanning so'zi bilan boshlandi. Arqadan Finlandiya Uyg'ur madaniyat markazi raisi Muhammad Ali Atavullah, Sharq Turkiston Nuzugum kultur va oila jamiyati raisi Munavvar O'z Uyg'ur, Malayziya musulmon o'quvchilar birligi vakili Rizvan, Indoneziya Tarpadan instituti raisi Naufal Ubaydulla qatorliqlar ayrim-ayrim so'z qildi. Arqadan Sharq Turkiston inson huquqlarini ko'zlash jamiyatining raisi Nurmuhammad Majid Turkistonining riyosatchiligida xalq diplomatiyasi yangi fursatlar va tashabbuslar. Muhojiratki Sharq Turkiston xalqining kimlik krizisi oldingi naslning yangi avlodlarga madaniyat kimligini yetkazishda duch kelgan masalalari Sharq Turkiston da'vosida axborot vositalarining roli Sharq Turkiston da'vosidagi xalqaro tashabbuslar Sharq Turkiston da'vosida yoshlarning roli taraqqiyot va hamkorlik
Sharqi Turkiston da'vosida kishilik huquq tadqiqotlari haqidagi fikrlar Sharqi Turkiston da'vosida ulamolarning mas'uliyati va roli qatorliq ayrim-ayrim temalar asosida guruhlarga bo'linib olib berilgan yopiq yig'inlarning xulosalari mazkur guruhlarning mas'ullari tomonidan yig'in ishtirokchilarining diqqatiga sunildi. Orqadan Sharqi Turkiston inson huquqlarini ko'zlash jamiyati bosh kotibi Abdulahad Udun O't yurak faoliyatchi Mehmet Tursun Uyg'ur tarafidan yosh o'smirlar uchun yangidan ixchamlangan holda tayyorlangan qisqa vaqt ichida nashr qilingan 100 mashhur Uyg'ur kitobini tanishtirib o'tdi. Orqadan xalqaro payg'ambar ansarlari hay'ati raisi ustoz Muhammad Sag'ir so'z qildi va Sharq Turkiston mustaqilligining cho'qim barliq haqliq da'volarga o'xshashla muvaffaqiyat bilan natijalanganligini, adolat egalariga g'alaba ato qilishning Allohning zimmindagi qonuniyati ekanligini, bu yo'lda uchirgan barliq qiyinchiliklarning to'salg'ularining haqiqiy da'vochilar bilan yolg'onchilarning ayrilib chiqishi uchun bo'lgan sinoq ekanligini bildirdi. Oxirida Xalqaro Sharq Turkiston Tashkilotlari Birligi raisi Hidoyatulla O'g'izxonning 16-chi navbatlik dunyo Sharq Turkistonliklari qarindoshlik uchrashuvi va 7-chi navbatlik Sharq Turkiston Milliy Birlik Shurosining xulosa dokumentini e'lon qilishi bilan yig'in g'alibalik oyoqlashdi. Pokistonning Karachi shahrida 2 Xitoy fuqarosi o'ldirildi. Sumruq to'g'rining bugungi xabarida bildirilishicha, Xitoyning Islomobodda turishliq bosh elchixonasi 2 Xitoy fuqarosining Karachi shahrida o'ldirilganligi haqida bayonot e'lon qilib, Xitoyning Pokiston hukumatidan voqeani darhol tekshirib, javobgarlarni tezdan qo'lga olishini va sudga tortishini talab qiladiganligini bildirgan. Xitoy bayonotida voqeada oz deganda 2 Xitoy fuqarosining o'lganligini va nurg'un Xitoy fuqarolari bilan birga boshqa kishilarning ham yaralanganligini Xitoyning bu hujum voqeasini ayiblaydiganligini bildirgan. Xabarda qayd qilinishicha, tunugun kechda Pokistonning janubidagi Karachi shahrida Jinnah xalqaro aerodromiga yaqin joyda Xitoy elektr shirkatining xizmatchilarini olib mangan avtomobil atrofiga bomba hujumi qilingan. Bildirilishicha, oradan bir qancha soat o'tgandan keyin Pokistonning g'arbiy janubidagi Balochiston o'lkasida faoliyat qilayotgan Baloch ozodlik armiyasi bu hujumning javobgarligini o'z ustiga oladiganligini, hujumda 3 nafar chet el fuqarosining o'lganligini va 17 kishining yaralanganligini bildirgan. Ma'lum bo'lishicha, hujumning asosliq nishoni Xitoy shirkati bo'lib, Karachining sharqidagi Qasim Porti termal elektr stansiyasi loyihasining hoddigiri ekan. Pokistonda yaqinqi yillardan buyon Xitoyning atalmish bir balvoq bir yo'l tashabbusining bir qismi bo'lgan Xitoy-Pokiston iqtisodiy koridori planida elib berilgan keng ko'lamli energiya va ul aslaha turlarini nishon qilgan hujumlarning ko'payganligi ma'lum bo'lmoqda. Hurmatli ko'rmalarimiz, shuna qilib bugungi xabarlarimiz mushu yerda oxirlashdi. Inshaalloh, ertangi programda ko'rishguncha aman bo'lasizlar. Assalomu alaykum va rahmatulloh.